öğrenci kendimle Feriz Sadık Vadı'nda mektebe başlamışım. Orada tahsil alırsan, neçen sınıf şagirdsin kızım? Ben indi 5'e geçtim. 5. sınıfa geçtin, çok güzel. Biz de Bakı Şehri Çağdaş Tahsil Redaksiyasından gelmişiz. Senin uğurlarını işte istedik, gel seni daha yakından tanıya. Seni hem yaşlarının, müəllimlerinin ve yoksa Azerbaycan'ın her yerinde tanıda. Bizim emektaşlarımız bir müddət əvvəl sizin məktəbinizdə olublar. Orada yaxşı oxuyan uşaqların, qabaycı uşaqların siyasını götürmüşdük. Onların arasında siz de varsınız. Biz de geldik sizi dediğim kimi işıqlandıraq tanıda. Məktəbdə en çok sevdiğiniz dərsli müəllimler hansılar oldu məktəbdə oxuduğum müddətdə? Mənim en çok sevdiğim müəllim Gülara müəllim olub. İndi isə en çok sevdiğim fən Azərbaycan dili. Azərbaycan dili fənni. Çok güzel. Biz de buradan Gülara müəllimini salamlayırıq. Gülara müəllimini tüm salamlayıb, tüm müəllimlerin hər birisini salamlayıb. Kızım, büyüyəndə nə olmaq istəyirsən? Mən büyüyəndə həkim olmaq istəyirəm. Nə həkim olmaq istəyirsən? Uşaq həkimi. Uşaq həkimi olmaq istəyirsən. Deyirsən, uşaqları sevirsən sən də. Çox gözəl. İnşallah Allah arzına çatdırsın. Böyük başa çatarsan, yaxşı dərslərini oxu. Bilirsən, yəni çətin peşədir, yəni həm şərəfli peşədir. Biz də gələn dəfə gələndə səndən həkim kimi səbəbə gətirən inşallah Allahın köməkliyinə. Kızım, boş vaxtlarında yerdə nə işlərlə məşğul olursan? Yəni dərslərindən əlavə. Mən boş vaxtlarımda qardaşımə baxıram, televizora baxıram, çizgi filmlərə baxıram. Aha, çox gözəl. Bəs özünə həyatda kimi ideal bilirsən? Deyirsən ki, mən də böyüyəndə onun kimi olmaq istəyirəm. Elə bir adam var mı? Ya baba olaraq, nə olaraq, to olaraq? Əmim. Edaz əmim kimi olmaq istəyirəm. Açıq gözəl işləyir. İşləri nə işləyir əmim? Əmim şəhərdə işləyir. Aha, şəhərdə işləyir. Sən də əmin kimi deyəsən olmaz. Laf yaxşı, laf gözəl inşallah. Buradan da əmin də salamlayırıq. Görsən, sən burada əmini çox istəyirsən, əmin abicənin. Əmin də yəqin ki, səni çox istəyir. Laf yaxşı. Ağılı balam, istəyərdik biraz da böyüdüyün ailə ilə maraqlanaq, ailəni tanıyaq. Ananla tanın adını deyərdim, bizə az soyadlar. Bəli, atam Qurbanova, Tapdıqoğlu, anam Qurbanova, Flora, Marif qızı. Aha, ata nə işləyir? Ata işləmir. Hələ ki işləmir, yəqin ki, çünki pandemiyədə bilirik ki, vəziyyət kritikdir bir müddətdir, hələ ki işlər dayanıb, yəqin ana nə işləyir? Anam evdən qadındır. Evdən xanımdır. Səndən əlavə bacı qardaşın var mı? Bəli, bir bacım, bir qardaşım var. Aha, bacın adı nədir? Əminəm. Qardaşımın adı isə Süleymandır. Süleymandır. Əminənin neçə yaşı var? Əminənin 9 yaşı var. 9 yaşı var. Bəs Süleymanın? Hələ yaşı yoxdur. Çox çıxıldı, ay Allah, evet. Maşallah, inşallah o da belə sənin bacısının videosunu görər böyüyəndə. Fərəhlənər ki, mən də istəyirəm. İnşallah. Kızım çok güzel. Sen tanıdığımıza çok çok şad olduk. Böyüdüğün ailenle tanıdığımıza göre çok şad olduk. Biz her bir ailene, müəllimlerine birisine teşekkür edelim. Yani onlar sen böyle ağıllı, terbiyeli büyüdübler. Bize de çok şad olduk ki geldik, kapılarınızı, yüzümüzü açtınız. Çok teşekkür ederim, minnettarım. Biz de geldik bu uğurlarına göre, online derslerde uğurla iştirak ettiğine göre, dərslərinin müvəffəqiyyətlərlə davam etdiyinə görə, hər birisinə məsuliyyətlə yanaşdığına görə sənin fəxri fərmanından təltif etmək istəyirik. Bərdə rayon, Qaradəmirçi kənd tam orta məktəbin qabaca və nümunəvi şagirdi Tapdıqlı Fatimə Zəhram, Xalid qızı, buyur. Sənin ürəkdən təbrik edirəm, uğurlarının davamını diləyirəm. İnşallah bu sənin axırıncı uğurun olar. Yəni, belə uğurlarından bizi də fərəhləndirsən, ailəni fərəhləndirsən, vətənimizə, Azərbaycanımıza, ailənə inşallah layiqli övladılarsan. Kızım, məktəb direktorunun adı nədir? Hakim. Hakim müəllim. Buradan Hakim müəllimi də salamlayırıq. Hakim müəllimin timsalında bayaq da dediyim gibi bütün müəllimlərimizə təşəkkür edirik. Sən müqəddən hər birisinin minnətdarıq. Yəni onlar böyük əzimlə, böyük əziyyətlə sizlərin hər birinizin yəni, oxumanız üçün şans yaradıblar. Hər birisinə təşəkkür edirik. Həmçinin ailənə də, sənə də zəlliklən. Bizə, ailənə, nəsə ürəyindən keçən söz varsa, buyurub kamera qarşısında deyə bilərsən. Təşəkkürlərin falan varsa, buyura bilərsən. Mən ailəmi çox sevirəm. Biz də sevirik. Müəllimlərinə nəsə ürəyindən keçən söz var mı? Təşəkkürlər və yaxud da nəsə... Müəllimlərim mənə çox böyüdüb. Çox gözəl nəsədən öt. Oxuduqlarına görə çox təşəkkür edirəm. Biz də təşəkkür edirik. Bəs kamera qarşısında nə söz verirsən? Həm yaşlılarına nə demək istəyirsən? Böyüyəndə necə olacaqsın? Mən böyüyəndə söz verirəm ki, həkim olub uşaqları sağaltmaq istəyirəm. İnşallah, Allah qismət eləsin. Bir daha təşəkkür edirəm. Evinizin qapılarını üzümüzü açdığınıza görə sizə də təşəkkür edirəm. Hər birinizə minnətdaram. Təbrik edirəm. Uğurlarının davamını diləyirəm.
İsmail Ağıloğlu, Bərdər Rayoncuoğlular kəndində Orta məktəbində təhsil alır. Aha, çox gözəl. Biz de sənin tanımamıza çok şad olduq. Biz Bakışehir Çağdaş Təhsil Redaksiyasından gelmişik. Bir müddət əvvəl bizim əməkdaşlarınız sizin məktəbinizdə olublar. Məktəbdə yaxşı oxuyan uşaqların, fəal iştirak edən uşaqlar hər birisinin siyasını götürmüşdük. Onların arasında siz de varsınız. Biz de gelmişik sizi daha yaxından tanıyaq. Buna görə sizə bəzi suallar vereceğiz. Zəhmət olmasa onları cavablayarsınız. Məktəbdə ən çox sevdiyiniz dərs müəllimi hansıdır? Baxın. Fəaliyyə müəllim, sinif rəhbərimiz. Fəaliyyə müəllimə, sinif rəhbərimiz çox gözəl və ən çox sevdiyin dərs hansı olur? Ana dili, riyaziyyat, ingilis dili. İngilis dili, çox gözəl. Biz də buradan sənin Fəaliyyə müəllimini salamlayırıq. Fəaliyyə müəllimini timsalladıq. Bütün oxşu müəllimlərin hər birisini salamlayırıq. Onların əziyyətləri, haqları var sənin üzərində. Lap yaxşı. Balam, böyüyəndə nə olmaq istəyirsən? Hansı bir şeyə sənətə yiyələnmək istəyirsən inşallah? Həkim olmaq istəyirsən. Nə həkim olmaq istəyirsən? Baş həkim olmaq istəyirsən. Nəyə görə o sənət seçimi sən özünə? Bilirsən, o çox şərəfli peşədir, onun üçün çox əziyyət çəkmək lazımdır, ilərdir, məktəb oxumaq lazımdır, yaxşı. Nəyə görə həkim olmaq istəmirsən, kimə baxmışsan, deyirsən ki, mən də həkim olacağım? Elə özün həvəsin var, istəyirsən həkim olub, xəstələri sağaldasan. İnşallah, inşallah sən də böyüyüb həkim olarsan, biz də gələcəkdə səndən həkim kimi müsahibə götürərik. Bəs məktəbdə boş uğur və nailiyyətlərin olubmu? Hansı tədbirlərdə, sınav imtahanlarında iştirakın olubmu bala? Olubdur. Hansı rəndə olub? Biraz bizə onun haqqında məlumat verərsən. Tədbirlərdə iştirakın olub. Hə. Hansı tədbirlərdə? Məktəb tədbirlərində iştirakın olub, çox gözəl. Bəs həyatda özündən ideal bildiyin bir insan var mı? Deyirsən ki, mən də böyüyəndə onun kimi olmaq istəyirəm, onu oxşamaq istəyirəm. Əmi olar, dayı olar, ata, ana. Var mı elə bir adam? Yoxdur, onu özün kimi olmaq istəyirsən sən. İnşallah, yaxşı uğurların olsun ki, sənin həm yaşlıların baxsın sənə, desinlər ki, mən də İsmail kimi olmaq istəyirəm. Lap yaxşı, balam, biz də sən yaxşı oxuduğunu bildik. Dərslərdə fəal iştirakına görə, onlayn dərslərdə də fəal iştirakına görə, özünü yaxşı aparmağına görə və dərslərinə qarşı məsuliyyətli olduğuna görə sənin performansına tərtib etmək istəyirik. Bərdal Ayon, Güloğullar Kənddən Orta Məktəbi, Qabazı və Nümunəvi Şagirdi, Qarayev İsmail. Buyur, səni rəqdən təbrik edirəm, uğurlarının davamını diləyirəm. İnşallah sən axırıncı, axarıncı uğurun olar. Bütün uğurlarında biz sən hər zaman yanındayıq, nə vaxt istəsən. Işıqlandıra bilərik. Bizə müəllimlərinə, ailənə nə isə ürəyindən keçən söz varsa buyurub deyə bilərsən. Hansısa bir təşəkkürün varsa buyur. Müəllimlərimə və atama, anama təşəkkür edirəm. Bizə təşəkkür edirik. Bəs kamera qarşısında sən nə söz verirsən? Böyüyəndə necə olacaqsan deyirsən? Böyüyəndə. Yəni söz verirsən də anana tələ bir söz ver kamera qarşısında. Anama söz verirəm ki, həkim olacağım. İnşallah, Allah qismət eləsin balam. İnşallah sənə anan, atanın fəxri olur, vətənimizə layiqli övlad olarsan. Bir daha təbrik edirəm, uğurlarının davamını diləyirəm. Maya balamızın atası və bacılarının ürək sözlərini demək istəyir. Buyurun, mənim Zəhmət olma sözünüzü təqdim edin. Mən Qarayev Ağıl Gəl, Qarayev Ağıl Şafıoğlu, Təlbicar olarak 5 tane tam orta məktəbdə etkiləsim, sevdim, sürməlim işləyirəm. Gəlişimizə görə çox da olun, əziyyət çəkmişsiniz, yəni biz də onu bildiririk ki, hamı öz sevindiyi kimi biz də öz bu övladımız kimi üzr istəyirəm, qadana görə öz övladımızın da səsi yücələrdən gəlməyinə razı bayrı, bunu arzulayır da. Yəni bir valideyn, bir ata öz övladı üçün təbii ki, hər zaman istəyir ki, belə fəxrlərini işitsin, qürurlansın. Bacılar nə demək istəyir? Zəhmət hanım, siz də özünüzü təqdim edin, qardaşınıza bir rək sözünüzü deyin. Mən Qarayev Şan Zahid Öldüzə, 5 saniyə tanıqda məktəb toxuyuram, Kəlbəcə 7-ci sinifə keçirəm. Çox gözəl. Mən istəyirəm ki, qardaşım arzularına çatsın. İnşallah, biz də onu istəyək təbii ki. O, birisi bacınızı mən Qarayev Şan Təsəqil Adil Qızı, Fəbə Rəngil Alat Kəlində yaşayıram. Mən də qardaşımı təbrik edirəm. Gələ qarşısına da Azərbaycanda Hər zaman. Mənəvi bir uşaq olsun. İnşallah. Biz də təbrik edirik sizi bir bacı kimi. İnşallah qürurunuz olar vətənimizə və sizə layiqli övladına. Çox sağ olun.
Nərmanların Zəhmət olma sözünüzü təqdim edin. Mən hələ kişi Yusuf Bəxtiyaroğlu, Nərman Nərmanov adına 3 saylı tam orta məktəbini şagirdim. Çox gözəl. Neçənci sinif şagirdisən? 7-ci sinif, 8-ci məktəb. 8-ə keçdin. Çox gözəl. Biz də Bakı şəhəri Çağdaş Şəhsi redaksiyasından gəlmişik. Balam, bizim əməkdaşlarımız bir müddət əvvəl sizin məktəbinizdə olublar. Orada sinif rəhbərinizdən yaxşı oxuyan uşaqların siyasını götürmüşdük. Onların arasında siz də varsınız. İstədik ki, gələk sizi yaxından tanıyaq. Biz az da olsa sizi tanıyırıq. İndi istəyirik ki, gəlmişik sizə çəkib işıqlandıraq ki, sən həm yaşlıları, müəllimlərini, vəbşi bütün Azərbaycan hamısı səni tanısın. Zəhmət olmasa bəzi suallar verəcəm sən, onlar haqqında biraz mənə cavab verərsən. Məktəbdə ən çox sevdiyin dərs və müəllimlər hansılardı bana? Ən çox Gülnara müəllim, Gülşən müəllim, Fatma müəllim, demin bütün müəllimləri biz də bütün müəllimlərin hər birisini burdan salamlayırıq. Bəs ən çox hansı dərsləri sevirsən? Ən çox riyaziyyat, fizika, Azərbaycan dili. Bu dərsləri, onların hər birisi ön planda olan dərslərdir. Lap yaxşı, çox gözəl. Məktəbdə uğur və nailiyyətlərin olub, hansı tədbirlərdə, sınaqlarda iştirakın olubmu? Bəli, 5-ci sözdən yoxlamalar keçirilmişdi. Onlarda da birinci yerdə eləmişəm və çox gözəl. Hədiyələr də əldə etmişəm. Hədiyələrin də olub, çox gözəl. Tədbirlərdə iştirak etmişəm. Aha, nə gözəl, sən demək olar ki, inkişaf edinsən hər yerdə, maşallah. Çox gözəl. Bəs nə olmaq istəyirsən böyüyəndə? Hansı peşəyə sənət yiyələnmək istəyirsən? Riyaziyyat müəllimi, riyaziyyat və yaxud fizika müəllimi ilə inşallah. Nəyə görə o müəllimliyi seçmək istəyirsən? Bu qədər, yəni fizikanı, riyaziyyatı bu qədər çox sevirsən. Nəyə görə, yəni nəyə əsaslanaraq deyirsən ki, mən də müəllim olacaq? Belə həvəsin var, həvəsim. Öyrənməyə və öyrətməyə. Çox gözəl, biz də yəni qürur duyarıq. İnşallah gələcəkdə səndən bir müəllim kimi gəlib müsahibə götürərik. Biz də özümüzə borc bilirik bunu. Lap yaxşı. Bəs, balam, boş vaxtlarında nə işlə məşğul olursan, dərslərindən əlavə hobbin nədir? Bəzən kitab oxuyuram və digər fənləri daha çox təkrarlamaq. Təkrar da biliyin anasıdır, bunu da bilirsən, çox gözəl. Buna görə boş vaxtlarında təkrarlayırsan, çox yaxşı. Bəs hansı kitabları oxuyursan? Bədii olsun, klasik olsun? Yəni, elə yoxsa dərs kitablarını? Dərs kitablarını, riyaziyyat, fizika dediyim kimi oxuyursan. Hə, onların qaydaları. Daha çox onların qaydaları. Aa, çox gözəl. Çox gözəl, lap yaxşı. Bəs özünə həyatda ideal bildiyin bir insan varmı? Böyüyəndə deyirsən ki, mən də onun kimi olmaq istəyirəm, onu oxşamaq istəyirəm. Elə bir insan var mı həyatında? Yəni, ana ola bilər, at ola bilər, əmi, dayı, qardaş. Elə bir insan. Müəllimlərim kimi. Çox gözəl. Bax, bu önəmli bir nöqtədir. Yəni, savadlı ol hər zaman ki, yəni, gələcəyimizə lazımlı bir müəllim olarsan, inşallah. Biz də səni təbrik edirik ürəkdən. İstədik ki, həm də böyüdüyün ailə ilə də biraz maraqlan. Zəhmət olmasa, ananı təqdim edərdin bizə. Anam Vəsilə, İsar qızı, atam Bəxtiyar, rəhbər oğlu. Aha, ana nə işləyir? Anam xadiməçi. Aha, və ata? Bağban. Bağban işləyir, çox gözəl. Səndən əlavə bacı qardaşın var mı? Bəli, bir qardaşım var, ünislik tələbəsi. Onlar nədir? Əldir, Bakı dövlətin tələbəsi. Çox gözəl, çox şad olduq onu da tanımamıza. Lap yaxşı balam, biz də gəldik səni çəkib işıqlandıraq, uğurlarını eşitdik. Buna görə də səni fəxr fərmanlarını təltif etmək istəyirik. Bərdə rayon, Nərman Nərmanov adına 3 saylı tam orta məktəbin qabacı və nümunəvi şagirdi Lələ Kişiyev Yusif Bəxtiyaroğlu. Buyurun, sürəkdən təbrik edirəm, uğurlarınızın davamını diləyirəm. İnşallah bundan sonra bu sizin axırıncı uğurunuz olar. Bizə, müəllimlərinə, ailənə, nə sürəyindən keçən söz varsa buyurub deyə bilərsən kamera qarşısında. Savadıma görə müəllimlərimə təşəkkür edirəm və növbəti olaraq dövlətimə təşəkkür edirəm ki, belə onların dərsləri təşkil etdi ki, bizim biliyimiz geridə qalmasın. Çox gözəl, biz də təşəkkür edirik. Bəs həm yaşlılarına nə tövsiyə verirsən? Heç vaxt təhsildən geri qalmasın. Çox gözəl. Biz də bir daha təbrik edirik sənə və ailənə təşəkkür edirik ki, evinizin qapılarını bizim üzümüzə açdınız. Çox sağ olun, minnətdarıq, təbriklər. Yusif balamızın qardaşından ürək sözünü demək istəyir. Zəhmət olmasa əvvəlcə özünüzü təqdim edin. Mən Lələ Kişiyevəli Bəxtiyar oğlu, Yusifin qardaşıyam. Ürəyinizdən keçən buyurun sözlər deyə bilərsiniz. Yusifin həmşə uğurları bol olsun. Təhsildə inşallah inkişaf edər. İstədiyi nailiyyətə hər istəyir. Ürək arzusu nədirsə, inşallah onunla çatır. İnşallah. Biz də səni də təbrik edirik. Qardaşın həmşə sənin də fəxrin olsun. Ananlatan hər zaman fəxri olsun. Təbrik edirik bir daha.